Salam, hər vaxtınız xeyir, əziz və dəyərli izləyicilər. Qarabağla bağlı xəbərlərimizi erməni şərəfsizləri dislayk edir. Xəbəri layk edərək bizə dəstək olmanızı xahiş edirik. Fransa Respublikasının Prezidenti Emmanuel Macronun təşəbbüsü ilə dekabrın 15-də Brüsseldə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev ilə Ermənistan Respublikasının Başnaziri Nikol Paşinyan arasında qeyri-formal görüş keçirilib. Qeyd edək ki, danışıqların təfərrüatları və mövzusu açıqlanmayıb. Digər məlumatda isə bildirilir ki, Avropa İttifaqı Şurasının Prezidenti Charles Michelin təşəbbüsü ilə Azərbaycan Prezidenti və Ermənistanın Başnaziri arasındakı müzakirələr 5 saata yaxın davam edib. Rusavat.com xəbər verir ki, bunu Prezident İlham Əliyev Belçika Krallığının paytaxtı Brüsseldə Avropa İttifaqının Şərq tərəfdaşlığının 6-cı sammitində çıxışı zamanı deyib. O, müzakirələrin konstruktiv müddə keçdiyini xüsusi qeyd edib. Prezident İlham Əliyev Charles Michelin Ermənistanla Azərbaycan arasında münasibətlərin normallaşmasına verdiyi töhfəni vurğulayıb.